Ermənistandakı hadisələrin səbəbi heç də siyasi mövqelərin toqquşması deyil. Sadəcə olaraq, Qarabağ klanının Ermənistan erməniləri ilə toqquşmasıdır. Baş verən hadisələr də tam şəkildə bunu göstərir. Bu fikrin müəllifi, keçmiş xarici işlər nazirimiz Tofiq Zülfüqarov, İrəvanda baş verən proseslərin məntiqi davam olaraq ciddi şəkildə toqquşmaların olacağını istisna etmir. Ümumiyyətlə hesab olunur ki, gec ya tez bu hadisələrə həm hüquq mühafizə orqanları, həm də ordu müdaxilə edəcək. Çünki 10 il ərzində Sərkisyan və Qarabağ klanı hər bir qurumda öz adamlarını yerləşdirib ki, onlar da asanlıqla hakimiyyətdən gedənə oxşamırlar. Paşinyanın yenidən baş nazir seçiminə cəhdi nəticə verməsə, hadisələrin nəzarətdən çıxacağı qaçılmaz olacaq. Salam, hər vaxtınız xeyir, real tamaşaçılarım. Bu günləri Ermənistanda baş verən siyasi prosesləri də yenə müzakirə edəcəyik. Çünki bu ölkədə baş verənlər Azərbaycanda çox ciddi şəkildə izlənilir. Çünki bu ölkədə məlum məsələdir ki, Dağlıq Qarabağla bağlı münaqişə yaşayırıq. Siyasi hakimiyyətə kimlərin gələcəyi də bu baxımdan önəmlidir. Mövzunu keçmiş xarici işlər nazirimiz Tofiq Zülfüqarovla müzakirə edəcəm. Tofiq mənim, xoş gəlmisiniz. Sağ olun. Tofiq mənim, bir müsahibənizi oxudum. Orada belə bir fikir işlətmişdiniz ki, da Ermənistanda mübarizə, hakimiyyət dəyişikliyi yox, siyasi qüvvələrin dəyişilməsi yox, məhz Dağlıq Qarabağ klanının hakimiyyətdən getməsi uğrunda aparılır. Bunu nəyə əsaslanırsınız bu fikirə görə? Gəlin, baxın, təhlil eləyək, yəni müxalifətdə, indiki müxalifətdə olan bəyanatlara fikir verək və görəcəyik ki, orada nə iqtisadi platforma, nə təzə xarici siyasət platforması, ümumiyyətlə, siyasi platforma demək olar ki, heç bir şəkildə keçmiş hakimiyyətdən fərqlənmir. Müxtəlif populist fikirlər səslənir, o da sistemsiz şəkildə səslənir ki, biz rüşvətxorluqdan mübarizə aparacaq. Hansı qüvvələrlə, hansı koalisiyanın çərçivəsində və s. Yəni, bu da açıqlanmır. Sadəcə olaraq deyilir ki, biz onlardan yaxşı olacaq. Yəni, belə baxanda biz görəcəyik ki, siyasi əsaslar demək olar ki, bu qarşı durmada yoxdur. Açıq-açıqına demək olar ki, onlar hakimiyyət mübarizəsi aparırlar, öz də qruplaşma şəkilində. Yenə də o fikri təkrarlamaq istəyirəm ki, artıq 10 ildən çox, daha da yox, 20 ildən çox. Bəli, 20 ildən çoxdur. 20 ildən çox Qarabağ klanı hakimiyyəti Ermənistanda zəbt eləyibdir. Və cəmiyyətdə olan gərginlik həmişə biruzə verirdi bəzi məqamları. Misal üçün, deməli, 10 il bundan qabaq Serj Sarkisyan hakimiyyətə gələndə və ixtişaşlar baş verəndə məhz Dağlıq Qarabağdan gələn dəstələr nümayişçiləri güllələyiblər və 8 ya 10 nəfər öldürüblər. Ümumiyyətlə, müxtəlif hadisələr baş verirdi. Misal üçün, hərbi hakim, deyəsən, hansısa restoranda onu Qarabağdan gələn mühafizəçilər ölümcül şəkilində öldürüblər və s. Yəni, bu baxımdan biz görürük ki, ictimaiyyətin daxilində bölünmə vardır. Ermənistanın erməniləri və Qarabağ erməniləri. Və təbii ki, onların həm siyasi, həm də iqtisadi maraqları müxtəlifidir. Və bu baxımdan bu konflikt qarşı durma çoxdandan yaranıb və indi Tofiq, dövran səviyyəsində gəlir. Bax, çox özür istəyirəm. Kasaryanın dövründə Qarabağ ermənilərinin hakimiyyətə təmsil olması daha çox idi. İndiki hakimiyyətdə Sarkisyanın hakimiyyətində nə qədər var idi Qarabağlı erməni? Siz onların əsas nümayəndələri də sıradan çıxmışdı. Yəni, faktiki olaraq, əgər Qarabağ erməni klanına söhbət gedirsə, sizcə konkret olaraq Sarkisyanına getmirmi söhbət? Hesab etmirəm ki, gözdə olan təbii ki, Sarkisyandır.
Amma müxtəlif monopoliyaları saxlayan da Qarabağlıların nümayəndələridir. Hüquq mühafizə orqanların ən öndə olan və ən vacib olan nöqtələrdə Qarabağın təmsilciləri idi. Ordu da və s. Yəni bütün bu belə deyək qurumlarda Qarabağlıları dominant şəkildə Ermənistanda təmsil olunmuşdu və demək olar ki Ermənistanı çox eybəcər şəkildə istismar eləyirdi. Bu baxımdan bu da qarşı durmanın indiki hadisələrin birbaşa səbəbidir, əsas səbəbidir. Sizcə, bax, bu iki tərəfi, iki qütb arasındakı proseslər daha da ciddiləşə bilərmi? Yəni, kəskinləşə bilərmi? Nə vəd edir bu proseslər sizə? Mən siz dediyiniz kimi bir fikri də bu müsahibədə söyləmişdim. Yəni, mən Rusiya-Qərb arasında qarşı durmanı görmürəm. Çünki baxa görək rəsmi bəyanatlar Amerika Birləşmiş Ştatları və deyəsən Rusiya səfirliyin rəsmi bəyanatları demək olar ki, fərqlənmir. Onu götürsə. Toyxun bəyəm, nə baş verir ki, iki əks qütbün bəyanatları, ondan sonra məsələ yanaşması eynidir. Bunlar bir-birinə bu qədər çox oxşayırlar. Sizcə niyə? Çünki o onu göstəricidir ki, həm Qərbin marağı yoxdur Ermənistana yəni daha geniş şəkildə müdaxilə eləsin və öz təsiri altında götürsün və saxlasın. Həm də Rusiyanın orada qalmağı da maraqda deyil. Bu, qəribə bir vəziyyətdir. Yəni, Ermənistanın hakimiyyətin siyasəti gətirib ona çıxardıb ki, Ermənistan artıq müxtəlif layihələrdən kənarda qalarkən, həm də siyasi maraqlardan kənarda qalıb. Baxın, görün, qərbin orada hansı maraqları ola bilər. İlk növbədə onu qeyd edək ki, Trumpın ən əsas bəyanatlardan biri ondan ibarətdir, xarici siyasətə aid ki, xarici köməklərin miqdarı ciddi şəkildə azalmalıdır. Biz daxili məsələlərlə məşğul olmalıyıq. Yəni, bu baxımdan Ermənistanı təzdəndən himayəsinə götürmək bir o qədər məntiqli görsəmək. Hətta Qarabağ 60 milyon dollar pul köçürməni istəyirdi erməni lobisi, onu da köçürmədilər. Yəni, bu da onun göstəricisidir. İkinci məqamı götürsək, Avropa İttifaqın. İndi Brexit məsələsi gündəmdədir. Avropa İttifaqı bəyəm genişlənmək istəyir, ya da təzə bir ölkəni özdə ölkə deyəndə ki, problem ondadır ki, ölkəni himayəsinə götürmürlər. Elə bir onun, belə deyək də, iqtisadiyyatı və s. kreditləşdirmək lazımdır. İkinci tərəfdən də Rusiyanın marağı yoxdur. Hərbi marağı artıq mövcud deyil. Çünki bəllidir ki, orada olan qoşunlar flank məhdudiyyətlərə götürsək, yəni məşhur bir saziş var, flank məhdudiyyətləri və adi silahların azalması haqqında saziş var. Orada götürsək, misal üçün, göstəricilər elədir. Yəni, cənubi flankda NATO-nun 4500-ə yaxın zirəhli texnika var. Amma Ermənistanda müvəqqəti şəkildə yerləşdirilən Rusiya texnikanın sayı 80 yoxsa 100-dən aşağı bir rəqəmdədir. Yəni, bu baxımdan bu müqayisə olmaz bir məsələlərdir. Yəni, Rusiyanın müdafiəçi üçün Ermənistanın orada bazası heç bir əhəmiyyət kəsb etdir. Bəs yaxşı, Ermənistandan əgər Rusiyanın çəkilməsi, NATO-nun bu bölgəyə konkret oturması demək deyil? Yox. Otura bilməz, ehtimal yoxdur. Rus bazasının yerində NATO bazası olsun. Siz baxın, görün, Türkiyənin sərhətindən Gürcistanın sərhətinə neçə kilometr var? Uzaq başı 200-200 dənə. Bəli, azdır. NATO oradadır da artıq. Özdə ən güclü ordu ilə. Yəni, orada, belə deyək də, Rusiyaya yaxınlaşmaq üçün də məqsəd yoxdur. Çünki indi Gürcistan ciddi şəkildə NATO ilə əməkdaşlığı. Yəni, burada Qərbin bir o qədər maraq... Ermənilər özləri bu məsələni şişirdirlər. Həm Qərbin, belə deyək, marağını artıq dərəcə göstərmək. İkinci məqsəd ondan ibarətdir ki, Ermənilərin lobbiləri, lobby nümayəndələri Rusiyada çıxış eləyəndə az qalıb Ermənistanı belə şəkildə göstərmək istəyirlər ki, gör ki, Rusiyanın maraqlarının ortasında olan bir müttəfiqdir. Bu da yoxdur. Ona görə mən hesab eləyirəm ki, artıq bu proses ondan ibarətdir ki,
dünya əsas dünya oyunçuların Ermənistanın marağı iki tərəfdən azalır və Ermənistanda gedən proseslərin səbəblərdən biri bundan ibarətdir ki, ermənilər artıq başa düşürlər ki, onlar heç kəsə lazım olmayacaq. Tofiq bəyim, sizə elə gəlmirmi ki, Rusiya ola bilərmi ki, daha doğrusu, Rusiya güya bu ölkədə marağı yoxdur və bu ölkədən çəkilmək istəyir, imicini formalaşdırır, görüntüsünü formalaşdırır? Yəni, Sarkisyanın, Kaçaryanın Moskvaya getməsi, orada görüşlər keçirilməsi və parlamentdə səs çoxluğuna malik olan respublikaçıların Paşinyana səs verməsi müəyyən bir dairə tərəfindən, konkret Rusiya tərəfindən idarə olunmurmu sizcə? İdarə olunmağı istisna eləmirəm, amma gəlin yenə də fikirləşək. Rusiyanın marağı nədən ibarətdir? İqtisadi maraqları yoxdur, çünki əhali gündən günə azalır. Rusiyanın maraqlarından biri sizcə, Qarabağ kartından, Ermənistandan istifadə edib, Azərbaycana daim nəzarətdə saxlamaq ola bilməzmi? Nəzarətdə saxlamaq üçün digər vasitələr var. Çünki Rusiya üçün Azərbaycan bir partnör kimi kommunikasiya baxımından çox vacib bir tərəfdaşdır. İkinci təsir üçün olan məsələ Rusiyada Azərbaycanlıların işləməyi və orada qalmağı və onların təhlükəsizliyi və firavan yaşamağı və digər məsələlər mövcuddur. Yəni, Qarabağ bu baxımdan o qədər də əhəmiyyət kəsb etməyən, yəni bu idarə etmə üsuludur, amma konflikt üsuludur. Yəni, bunu həm Rusiyaya qarşı da bəzi qüvvələr istifadə eləyə bilərlər. Və Rusiya bunu başa düşərkən, istisna eləmirəm ki, məhz bu konflikti digər bir stabil vəziyyətə salmaq marağında ola bilər. Yəni, əslində qalsa Rusiya üçün çox maraqlı deyil. Ermənistan Qarabağın ətrafında rayonları kontrol altında saxlayır, yoxsa yox. Yəni, konflikt olaraq qalır. Bu rayonlar Azərbaycana keçsə, Rusiya maraqları üçün böyük bir ziyan olacaq, yoxsa yox. Yəni, bu baxımdan mən hesab edirəm ki, bu hadisələr çox maraqlıdır. Biz onu diqqətlə izləməliyik. Və istisna eləmirəm ki, Azərbaycan bu hadisələri bu və digər şəkildə öz maraqları üçün istifadə eləyə bilər. Necə istifadə eləmək olar, Tofiq müəllim? Hansı formada? Birincisi, belə deyək, böhranın birinci mərhələsidir. Yəni, müxalifət mübarizə aparır ki, yüksək səviyyədə olan hakimiyyəti və vəzifələri əldə keçirsin. Onu keçirdəndən sonra ikinci mərhələ başlayacaq. Yəni, Sarkisyanın ikinci eşelonda olan adamlarını və onları o sistemdən təmizləmək prosesi başlayacaq. Bu da gərginliyi artacaq. Bu proses istər-istəməz Daxili İşlər Nazirliyinə və orduya şamil olunmalıdır. Sizcə orada ciddi şəkildə müdaxilə edəcək prosesdir? Təbii, çünki ordu ciddi amildir. Onda kimin tərəfində olacaq sizcə? Sarkisyanın adamları və Qarabağ klanı kənarlaşdıracaqlar. Deməli, bu uzun bir prosesdir. Paşinyan istəyəcək öz adamları olsun. Yəni, bu bir neçə günə həll olunması məsələdir, Tofiq müəllim. Orduda oturuşmuş Qarabağ nümayəndələrinin klanları uzaqlaşdırılmasın. Mən dedim ki, birinci mərhələdəyik. Yəni, Paşinyan gəlməlidir hakimiyyətə. Bu, birinci dərəcəli vəzifədir. Ondan sonra onun tərəfdarları konkretləşəcək və bəlkə də ona dəstək verən bəzi Ermənistanlı oliqarxların üzə çıxmağı. Nəyə görə mən hesab edirəm ki, oliqarxlar Paşinyanın arxasında durur. Çünki bu hadisələrin pərdə arxasında olan bəzi elementlər onu göstərir ki, onların yetərincə pulları var. Paşinyan da bəyan edir ki, Ermənistanın xarici siyasətində heç bir dəyişiklik olmayacaq. Qarabağa qarşı münasibət eynidir, Rusiya münasibət eyni şəkildə qalacaq. O zaman niyə Sarkisyan yox, Paşinyanı dəstəkləyəcək oliqarxlar? İlk növbədə bu tezis, siz dediniz tezis, mənim dediyimi sübut edir. Çünki ermənilər hiss eləyirlər ki, Rusiya oradan çıxmaq istəyir və onu saxlamaq üçün istəmirlər hansısa bəhanə versinlər. Amma istər-istəməz bu qarşı durma olduqca onlar Rusiyaya qarşı o çıxışları davam eləyəcəklər. Və təbii ki, Rusiya onu bəhanə kimi götürüb Ermənistandan çıxmağını, motivasiyanı və ya da səbəblərini göstərmək üçün
bunları təbliğ eləyəcək. Artıq biz Rusiyada gedən prosesləri izləyərkən görürük ki, sosial şəbəkələrdə, müxtəlif verilişlərdə sual verilir ki, bu Ermənistan bizə nəyə lazımdır? Yəni siz də bunu görürsünüz, hamı da bunu görür. Ermənilərə yaxın dairələr isə köhnə təbliğatı davam edirlər. Tofiq müəllim, nə baş verdi? Birdən-birə dünənə qədər ən yaxın tərəfdaş, ən yaxın müttəfiq idi Ermənistan Rusiyanın və birdən-birə Paşinyan aksiya keçirdi, küçələrə tələbələr və müxtəlif təbəqənin adamlarını yığdı və Ermənistan Rusiyaya lazım olmadı. Siyasət çox praktik bir şeydir. Əgər orada maraq yoxdursa, onu saxlamaq, onlara daimi kredit vermək, təhlükəsizliyi təmin eləmək, silah vermək və s. nəyə lazımdır? Siz də fikirləşin. Yəni, Rusiyanın o qədər özünün daxilində problemlər var. Rusiyada bu müddət ərzində təkcə tankların sayı bir neçə dəfə azalıb. İndi hərbi belə deyim, hərbi deməli xidmətdə olan 2700 tank saxlayıblar. Bu rəqəm rəsmi bəyan olub. Yəni Rusiyanın özündə, öz ərazilərində hərbiçilərin azalması prosesi gedir. Ermənistanın niyə şamil olması? Yəni öz imkanlardan istifadə edib o biri ölkənin nəyə görə onlar belə deyək, təhlükəsizliyini təmin edir. Yəni, praktik baxımından Ermənistan sadəcə olaraq lazım deyil Rusiya üçün və bu proses artıq göz qabağındadır. Tokməm, sonuncu sualımı səbəbsiz vermədim. Növbəti sualımı şərtləndirmək üçün edim sual. Xatırlayaq, Terpetrasyan hakimiyyətdə olduğu dövrü. Nə baş verdi? Güzəşlər kompromislərdə söhbət gedirdi, Terpetrasyan hakimiyyətdən devrildi. Sonra ikinci mərhələdə Ermənistan parlamentində bütün siyasi elitanı yığı bir yerdə güllabaran elədilər. Növbəti o dövrün Qarabağ dalğasında hər halda o zaman belə düşünülürdü, belə hesab olunurdu. Siz, Eldar Namazov, mərhum Vəfa Quluzadə istifa verdiniz. Və sonuncu mərhələdə Sarkisyan istifaya getdi. Sizcə Sarkisyan istifaya getməsini hansı kompromisin meyilliliyi şərtləndirə bilərmi? Öz aralarının daxildə bu kompromisin vacibliyini subut eləməyə çalışdırmı? Və bu da onun hakimiyyətdən getməsini, istifasını şərtləndirdi. Danışıqlar ətrafında müxtəlif konsepsiyalar həmişə mövcuddur. Və bəzi məqamlarda həm Ermənistan, həm Azərbaycan elə addımları atmalı idi ki, vasitəçilərə və fövqal dövlətlərə göstərsin ki, onun belə deyək, ictimaiyyətin iradəsi hansı yerdədir və öz ərazi bütövlüyü Azərbaycana gəldikcə nə səviyyədə qorumaq istəyi mövcuddur. Yəni, bu baxımdan Azərbaycanda olan hadisələri siz ona yada saldınız. Onun izahı mən dedim. Artıq Ermənistana gedən proseslərə mən hesab eləyirəm ki, yuxarıda dediyim bununla bağlıdır. Və bir şey də qeyd eləmək istəyirəm. Sarkisyanın Hasan getməyi onu göstərir ki, o artıq hansısa şeyləri başa düşüb ya da ona kimsə başa salıb ki, sən istədiyin məsələlər mümkün deyil. Və onun belə deyək, Sarkisyana çıxması və hətta axırıncı məlumatlar ondan ibarətdir ki, o partiyanın aktivi yığıb, təklif eləyib ki, Paşinyanı dəstəkləyin və s. Yəni, o özü istəyir siyasi səhnədən çıxsın. Yəni, Kaçerandan sonra başlayan bu sərt siyasətin baş verməməsi ya da uğurlu olmaması Sarkisyanın getməyini bir dəlalət eləyən bir faktdır. Genə də deyirəm, indi Paşinyanın müxtəlif bəyanatları verməyi biz gərək fikir verməyək ya da ciddi qəbul eləməyək. Çünki o indi populist şeyləri çox deyəcək. Amma hakimiyyət əldə eləyəndən sonra o reallıqlarla üzbə-üz qalacaq. Reallıqlardan biri də Rusiya münasibəti dəyişmək olmayacaq mı sizcə? Yəni bu dəqiqə ona Rusiyanın yanında olmağı, Rusiyanın siyasi xəttini yürütməyini demək daha vacibdir. Onun çox maraqlı bir bəyanatı olub. Deyib ki, Rusiya-Ermənistan əlaqələrinə Ermənistan tərəfindən biz ziyan gətirməyəcəyik. Fikirləşin, deməli ortada problem var. Və o bəyan eləyir ki, biz tərəfdən, biz
problem yaradan tərəf deyilik. Yəni onun bəyanatının davamı, məntiqi bəyanatın davamı ondan ibarət ki, Rusiya tərəfindən hansısa problemlər kimsə yaradır və onlar sadəcə olaraq istəyirlər göstərsinlər ki, bizdən bu problemlər yaranmır. Çox maraqlı bir bəyanatdır və çox şeylərdən məlumat verən bir bəyanatdır. Hüquq mühafizə orqanlarının pulla əl alınması ilə bağlı sizin bir ehtimalını səslənmişdir. Nəyə əsaslandınız bunu deməkdə? Haradasa məlumat mən oxudum ki, ilk hüquq mühafizə orqanların nümayəndəsi müxalifət tərəfinə keçsə $10,000 veriblər. Digərləri keçəndə hərəsinə $1,000. Deməli, bunu Paşinyanın maddi imkanları yəqin ki, o səviyyədə deyil ki, bu qədər səxavətli olsun. Deməli, bunları maliyyələşdirən hansısa qüvvə var? Sizcə, kimdə o qüvvə? Mən dediyim kimi, oliqarxların Ermənistanın kökündə olan və Qarabağ oliqarxlara, belə deyək, dövürmək istəyən adamlar mövcuddur. Yəni, konkret oliqarxlardan söhbət gedə bilər. Hansı ölkədən gedə bilməz söhbət? Yox, mən inanmıram. Çünki bu nəqd pulları onlar əgər paylayıblarsa, deməli kimsə orada Tsarukyan ola bilər, digərləri ola bilər. Yəni, Qarabağ klanı ilə ermənilər klanı, belə deyək, ermənilər klanı, mən dediyim kimi, o qarşı durma həmişə olub və olacaqdır. Və təbii ki, orada maddi maraqlar axırıncı yer tutmur. Ermənistanda bu xaos müddətində iqtisadi vəziyyət bir qədər də çətinləşib, hətta ərzaq problemi ilə bağlı xəbərlər gəlir, çıxır. Yəni, bu iqtisadi vəziyyətin gərginliyi, hətta ərzaq çatışmazlığı belə, hətta vəziyyəti bir qədər də gərginləşdirə bilərmi? Və yaxud da ki, müxalifət Paşinyanı günahkar qismində, rolunda ortaya çıxarda bilərmi? Yox, müxalifət çalışacaq ki, kimisə günahkar çıxartsın, ya Qarabağ klanı, ya da Rusiyanı ki, kömək eləmir və s. Yəni, günahı kiməsə boynuna yıxmaq onlar tapacaqlar. Amma bu proses çox qəribə bir prosesdir və hiss olunur ki, artıq Ermənistanın siyasi elitası öz uzun müddətdir həyata keçirilən siyasətin nəticəsini indi bəhrəsini görür. Və hesab edirəm ki, bu problemlər mən dediyim kimi daha da olacaq. Yəni, ərzaq olmayacaq, bəlkə elektrik problemləri olacaq və digər problemlər istisna eləmirəm. Ermənistan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının üzvüdür. Bu təşkilat hansısa formada Ermənistana daxil ola bilərmi ki, bizə təşkilatı üzv olan ölkənin dövlətçiliyi təhdid altındadır? Yox, o mümkün deyil. Birincisi, aprel döyüşlərdən sonra biz gördük ki, bu təşkilatın bəzi üzvlərin reaksiyası bir. İkincisi, daxili məsələlərə bu təşkilat heç bir aidiyyatı yoxdur. Xaricdən hansısa müdaxiləni mən gözləmirəm və bu mümkün deyil. Bir, ikincisi də buna ehtiyac yoxdur. Özləri nə istəyirlər, eləsinlər. Azərbaycanın çox sadə siyasəti olmalıdır indiki mərhələdə. Qısa şəkildə onu belə izah eləmək olar. Hər halda mən bunu məsləhət görərdim ki, biz gərək mani olmayaq ermənilərin səhiflərin verilməsinə. Yəni, onlar nə qədər səhifi verirlər ki, biraz gözləyək, onların real nəticələri olandan sonra hansısa qərara gələk, hansısa adımlar ataq. İndi isə bu mərhələdə mani olmayaq. Qoy, nə eləyirlər? Nə etməliyik? İndiki mərhələdə nə etməliyik? Sadəcə susub hadisələri seyrəlməliyik, yoxsa nəsə? Təbii, ikinci mərhələni gözləməliyik ki, digər strukturları da dağılsın. Yəni, hadisələr buna gedir. Təbii, onun axarı gəlib ona gətirib çıxardacaq. Çünki baxın, görün, YouTube-da indi o qədər videolar var ki, ermənilər Qarabağlıların dava edirlər küçələrdə. Fikir vermişsiniz və gedişi yox. Yəni, bu qarşı durma artıq daxilən mövcuddur. İndi küçədə dava eləyənlər, elə bilirsiniz ki, orduda dava eləməyəcəklər. Biz neçə dəfə siz də məlumat vermişsiniz ki, orduda da toqquşmalar olur. Qarabağ ermənilərin, Ermənistandan gələn ermənilərin arasında. Yəni, gözləyə baxa görə o hara gəlib çıxacaq. Təşəkkür edirəm, Tofiq müəllim. Minnətdarım, dəvətiniz qəbul edirsiniz. Bir daha xatırladım ki, müsahibim keçmiş xadişlər nazirimiz Tofiq Zülfüqarov idi. Biz onunla Ermənistandakı mövcud siyasi vəziyyəti müzakirə elədik. Biz görüşəcəyik təbii ki. Sağlıq olsun.